Şamaxı rayonuna yağan güclü qar rayonun Salman Mümtaz küçəsində yerləşən Naib xanım İsmayılovaya məxsus yaşayış evinin damını uçurub. Qarın ağırlığına tab gətirməyən dam örtüyü sıradan çıxıb. Xoşbəxtlikdən bədbəxt hadisə baş verməyib. Lakin uçan çardaq evin önünü kəsdiyi üçün tənha yaşayan 80 yaşlı qadın evdə köməksiz vəziyyətdə qalıb. Allah üzümə baxdı ki, bayırda olmadım. Bayırda olsaydım, elə orada öləcəydim. İndi nə qapı açılır, nə quşqa qalmışam içərdə, özüm də tək tanıyam burada. Qaz da sönmüşdü, işıq da sönüb, ikisi də sönüb. İndi bilmirəm, hardan qırılıb, indi nə bilim, öyə susacaq, nə tər olacaq, Allah bilir. Hadisədən xəbər tutan qonşular Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə zəng vuraraq məlumat veriblər. Xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri çağırış ünvanına cəlb olunub. Evdə köməksiz vəziyyətdə qalan yaşlı qadın xilas edilib. Evə dəymiş ziyan müvafiq qurumlar tərəfindən araşdırılır. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.